Hər vaxtınız xeyir, Sport Info TV izləyiciləri, hər birinizi xoş gördük. Mən İlçin Cəfərov yeni video ilə qarşınızdayım. Həmişə olduğu kimi bu dəfə də videomuza keçməmişdən öncə Sport Info TV-nin YouTube kanalına abunə olmağı və izlədiyiniz videoları bəyənməyi sizdən xahiş edirik. Bəli, əziz dostlar, artıq sabah UEFA Çempionlar Liqasının 3-cü təsnifat mərhələsi çərçivəsində cavab qarşılaşmaları keçiriləcək. Ağdamın Qarabağ klubu evdə bir hesabı ilə məğlub olduğu maçın revanşında səfərdə Bolqarıstanda Ludogoretslə üz-üzə gələcək. Demək olar ki, ilk oyundan sonra mən bəlkə də təkrarını mütəmadi olaraq bir iki dəfə izləmişəm oyunun. Məncə Qarabağın texniki heyətini çaşdıran və bizləri də çaşdıran əsas məsələ Ludogoretsdə. Təbii ki, bilirdik, keyfiyyətli oyunçuları var, sürətli cinahlardan oyunu təşkil etməyə çox sevirlər, daha çox cinah oyunlarına üstünlük verirlər, xüsusilə sağ cinahdan təşkil etdiyi hücumlar fonunda bunun şahidi olmuşuq. Amma əsas məsələ nədir? Mütəmadi heyətdə rotasiyaya getməkləridir. Yəni, xüsusilə yarı müdafiə və hücumda çox rotasiya edilir, bəzi məqamlarda cinah oyunçularının yerləri dəyişdirilir. Bəzi oyunlarda, məsələn, Dinamo Minsklə qarşılaşmada heyətinin, mən deyərdim ki, hardasa 5 və yaxud da 6 belə təxmini oyunçusu rotasiya edilmişdi. Bu, ola bilər ki, müəyyən mənada yəni texniki heyəti, Qarabağın texniki heyətinin və analiz qrupunu müəyyən mənada çaşdırsın, amma əsas məsələ nədən ibarətdir? Məsələn, adətən qarşılaşmalarda biz Çoçevlə Piotrovskinin oynadıqlarının şahidi oluruq, xüsusilə onların mərkəzdə tandem təşkil etdiklərinin şahidi olmuşuq. Amma çox maraqlıdır ki, bu qarşılaşmada xüsusilə Çoçev sonradan oyuna daxil oldu. Bakıdakı oyunda Naresi və Duarte, yəni bunları çox forma şansı əldə etmək imkanı qazandılar, xüsusilə Bakıda. Amma əsas məsələ cinah oyuncularının, xüsusilə sağ cinahdan təşkil edilən hücumlarda sonun həm hücuma qoşulmağı ilə bərabər, yarı müdafiənin mərkəzində yer alan oyuncuların mərkəzə doğru çəkilməsi ilə, cərimə meydançası içərisində çəkilməsi ilə cinah oyuncularına mütəmadi koridorlar yaradılır ki, və sürətli əks hücum taktikasında bu oyuncuların zamanında hücuma çıxmaqlarının şahidi olduq və xüsusilə sonun ötürmələri, yəni əzbər ötürmədi. Yəni bilir ki, oyuncu sağdan edilən ötürmə fonunda soldan oyuncu, sol cinah oyuncu mərkəz, xüsusilə cərimə meydançası içərisində daxil olaraq yəni qapı dirəyinə çox yaxın bir yerdə yerləşəcək. Yəni əzbər oyun planıdır. Bu hiss olunur ki, çox çalışılıb bunun üzərində. Yəni bu cinah oyunlarından onları yayındırmaq üçün nə etməliyik? Onları öz oyunumuzla mərkəzə doğru çəkməliyik. Yəni topu daha çox mərkəzdə saxlamalıyıq ki, onlar topu qazandıqları zaman da o istədikləri o hücum aksiyalarını, sürətli hücumları təşkil edə bilməsinlər. Xüsusilə müdafiə arxasına atılan toplarda çox çətinliklər yaşadıq ki, yenə də bu taktiki belə deyək, gedişlərdən istifadə edəcəklər. Təbii ki, əsas önəmli məqam Təkbeteyin və Kayo Vidalın olmamağıdır. Bu komandanın hücum fazasında çox önəmli isimlərdir bu adlarını sadaladıqlarımız. Amma Rick Morales var ki, hansı ki oyuna sonradan daxil olduqdan sonra müəyyən can fəşanlığı ilə seçildi. Quadvo Dua mərkəzə doğru çəkilir, hücumun mərkəzində yer alır, yarı müdafiəyə doğru çəkilərək hücumların təşkilində Qarabağın yarı müdafiə mərkəzini o baskı etməyi çox sevən bir oyunçu profildir ki, bunu bir neçə istiqamətli oyunçu olduğunun şahidi olduq buradakı maçdan. Nə etməliyik? Bu maçda ilk növbədə biz topa daha çox sahib olmalıyıq, mərkəzə çəkməliyik, oyunu yönləndirməliyik mərkəzə və bu qarşılaşmada Yankovic məncə Qarabağ adına çox önəmli bir figur olacaq bu maçda. Mən Yankovicə bu qarşılaşmada çox inanıram və qapçıları bombanın biz uzaqdan endirilən zərbələr fonunda topu
çox önünə atdığının şahidi oluruq ki, burada Bakıda da bu imkan yarandı. Juninho faydalana bilmədi ikinci hissənin sonlarına yaxın. Yəni mütəmadi uzaqdan zərbələr endirmək lazımdır. Zərbələrdən sonra geri dönən topları da toparlamaqda müəyyən çətinlik yaşayırlar. Xüsusilə müdafiənin mərkəzində Vernon Almeida tandeminin bu fonda çox çətinliklər yaşadığının şahidi oluruq. Yəni mövqe sortalaması baxımından ona görə də uzaqdan zərbə və topu mərkəzə, oyunu mərkəzə doğru cəmləşdirmək lazımdır. Sürətli ötürmələr və sürətli düşünmək lazımdır. Cinahlardan hücumu təşkil edərkən belə cinahlara zamanında sürətli açılmaq lazımdır. Yəni bütün bunları nəzərə aldıqda təcrübə faktoru təbii ki, Ludogorets də önəmli komandadır. Burada gördük dişli komandadır, amma Qarabağın bir müəyyən Avropa təcrübəsi var. Qarabağ çox çətin səfər maçlarından həmişə üzü ağ çıxmağı bacarıb. Bu fonda mən Qurban Qurbanovun təcrübəsinə və ümid edirəm ki, Qarabağlı oyunçular da günlərində olarlar sabahki maçda. Bu baxımdan mən Qarabağa çox inanıram. Qarabağın səfərdən qələbə ilə qayıdacağını və turu keçəcəyini, play-offa vəsiqə qazanacağına inanıram. Və bu oyun anlayışını etdikdə rəqibin də cinah oyunlarının qarşısını almaq olur. Rəqib cinahları açıla bilmir. Bu baxımdan çox diqqətli olmalıyıq mərkəzə doğru. Oyunu önləndirməliyik mərkəzə, yenə qeyd etdiyim kimi. Və indi bilmirik ki, sabah onların yarı müdafiə mərkəzində kimlər oynayacaq. Məsələn, Piotrowski, Yakub Piotrowski aydın məsələdir. Yəni, ilk 11-likdə mütləq var yarı müdafiə mərkəzində. Amma ona kim tandem təşkil edəcək ondan, hansı oyuncu tandem təşkil edəcək, bu biraz sual işarəsidir. Çünki çox rotasiya etdiyinin şahidi oluruq. Ümid edirik, Qarabağ üzümüzü güldürəcək. İnşallah maç sonunda qələbə əhval ruhiyyəli maç sonu təhlili ilə qarşınızda olmaq ümidi ilə hələlik gecəniz xeyrə qarşı.